Bakı Mühəndislik Universitetinin itkin düşən 3-cü kurs tələbəsi Lamiyə Binnətova tapılıb. Tələbə qız aprelin 1-də sevdiyi oğlana qoşularaq rayonlardan birinə gedib. Onun bugün Masal rayonunda aşkar edildiyi deyilir. Qızın yaxınlarının bildirdiyinə görə Lamiyənin ailəsi onun kiminlə qaçmasından xəbərdar olub. Lamiyənin əvvəldən sevdiyi oğlan olub. Ailəsinin də bundan məlumatı var idi, amma qızın anası münasibətlərinə qarşı çıxırdı. Bu səbəbdən Lamiyə sevdiyi oğlanla gedib. Hazırda onların Masal rayonunda olduğu deyilir. Ailə Lamiyə və onun sevdiyi oğlanın münasibətini qəbul etmir. Lamiyə Binnətova tapıldıqdan sonra anası axtarış müraciətini geri çəkib. Bakı Mühəndislik Universitetinin sözçüsü Elman Babayev isə Lamiyənin aprelin 1-i saat 16:50-də müəllimdən icazə alaraq dərsdən çıxdığını və geri qayıtmadığını bildirib.